Dostlar salam. Bugün 8 aylık devam edən kariyera məsləhətçilərinin peşəkar inkişaf kursunun son mərhələsindəyik. Yəni bootcampdayıq və Qəbələdəyik. Bütün bölgələrdən seçilən kariyera məsləhətçiləri, qalib olan kariyera məsləhətçiləri ilə bir aradayıq. Deməli 8 ay bundan əvvəl bizim qabağımıza bir elan çıxdı. Kariyera məsləhətçilərinin inkişaf kursu adında. Biz sandıq ki, digər layihələr kimi olacaq, gələcək təlimimizi alacaq. Ondan sonra daimi təzə öyrəndiyimizi gedib başqalarına öyrədəcək. Amma məsələ tam belə olmadı. Biz 3 ay peşəkar kariyera məsləhətçisi kursu aldıq. Burada özünü tanımaq, şəxsi brend, iş axtarış alətləri, müsahibəyə necə hazırlaşmaq lazımdır, necə hazırlaşdırmaq lazımdır, necə CV yazmaq lazımdır, tənqidi təfəkkür nədir, emosional zəka, komanda və liderlik işləri və s. Bu dərslərdən sonra bu kursun təşkilatçıları və rəhbərliyi tərəfindən bizim boynumuza bir öhdəlik qoyuldu. Biz yaşadığımız rayonlarda, yaşadığımız ərazilərdə kariyera məsləhətçisinə ehtiyac duyan şəxsləri axtardıq və biz Gəncə kariyera məsləhətçiləri olaraq bir komanda yaratdıq və bir elan paylaşdıq Gəncə və Gəncəbasar ərazilərinə, zonalarına və 160-a yaxın gənc topladıq ki, bu gənclərin kariyerasının inkişafında problemlər var idi. Kariyerasını bilmirdilər ki, necə inkişaf elətdirsinlər. Ümumiyyətlə, kariyera nədir bilməyən dostlarımız var idi və bu 14 və 23 yaş aralığında olan gənclər idi. Biz artıq bunlara tədris eləməyə başladıq, onlara özlərini necə tanımaqlarını öyrətdik, məqsədlərini onlar üçün aydınlaşdırdıq, şəxsi brendlərini formalaşdırdıq, komandada necə işləmək lazımdır, CV-ni necə yazmaq lazımdır, haqqında yəni müxtəlif mövzuları bu dostlarımıza tədris elədik. Bu təlim və tədrisi başa vurduqdan sonra belə bir hədiyə qoyuldu ortalığa ki, kim bu layihəni uğurla başa çatdırsa, Qəbələdə bootcampda 3 gün istirahat haqqı qazanacaq və biz hal-hazırda bootcampdayıq və mənim kimi digər bölgələrin kariyera məsləhətçiləri danışacaq sizinlə. Hansı bölgədənsinizsə, özünüzün nömrənizi, adınızı və bölgənizi yazaraq, bu kariyera məsləhətçilərini taparaq öz kariyeranızda yaşadığınız çətinlikləri aradan qaldıra bilərsiniz. Bəs biz bu bootcampda nə edirik? Deməli, səhərlər yeməkdən sonra dostlarımızın təlimləri başlayır. Komanda şəklində təlimlər olur müxtəlif mövzuda. Burada hər kəsin bir mütəxəssisləşdiyi bir mövzular var. O mövzuları dinləyirik. Daha sonra Qəbələni gəzirik və axşamlar digər rayonların, digər şəhərlərin kariyera məsləhətçiləri ilə bir araya gəlirik və bu haqda söhbətlər edirik. Onların yaşadığı problemlər, öz rayonunda və ya öz şəhərində qarşılaşdığı problemləri analiz edirik və bir-birimizə çalışırıq, kömək edək və belə bir qərar aldıq ki, tələbələrimizlə turlar təşkil edək və gələk bu müxtəlif bölgələrdə kariyera məsləhətçilərinlə görüş edək. Həm əlaqələrimiz çoxalar, həm digər dostlarla tanış olarıq. Gəlin indi keçid edək bootcampdakı həyata. Hal-hazırda bootcampda olduğumuz oteldəyik. Otel adlanır Roma Zeytun, Qəbələdə Vəndəm ərazisində yerləşir. İndi sizə otelə tanış edəcəm. Bu otelin giriş hissəsidir. İndi gedirik bizim təlimlər keçdiyimiz, yeməklər yediyimiz möhtəşəm zala. Və bu da bizim möhtəşəm zalımız. Hansı ki biz burada təlimlər keçirik. Biz burada yeməklər yeyirik. Biraz arxaya geçsəm, burada oyunlar oynayırıq. Və gördüyünüz kimi düzdür, oradan su gedir. Düz işarələdiyim yerdən belə su gedir. Dünən ona görə biraz taf falan çox istəndi ona görə. Bura besedka vardı, cəmat hal-hazırda səhər yeməyi yeyir. Burası mən hal-hazırda video çəkirəm. Çünki bizimkilər hələ də yatıbdı.
hal-hazırda gedirik bizim qaldığımız kotejlərə. Kotejlər bunlardır, biz bunlarda qalırıq. Yəni belə iki mərtəbədir. Altı üstü. Tam 101, üstü 102-dir bunun. Yəni belə. Salam, sabahınız xeyir. Yəni elə kotejlər bu qədər. Gedə bir dənə son bir yer qalıb. Orada qəşəng mənzərə var, onu da göstərim sizə. Burada təpəsində qayanın maral var. Amma yəni su gəlsə daha yaxşı olar deyə düşünürəm. Bu qədər. Dəqiqə, ofisə. Allah xəfələsin. Deməli belə, axırki layihə bitdi. Siz layihənin hardasa 6 ayında olmuşuz, amma biz 1 ildən çox bu layihə üzərində işləyirik. Çox sevindirici. Axır ki, belə bitdi dediyimiz andı. Mənim üçün çox maraqlı idi, çünki ilk dəfə bütün bölgələrdən olan ən aktiv və belə ən parlayan adamları seçmişdik. Hamısı faydalı, davamlı işlər görsün. Hamısı çox istəyirəm. İsmail tabanca atırsan da ehtiyatlı ol. Hadi ona da zuvra. Əslində, onlayn sistem heç də əlaqələrin qurulmasına, yaxşı networkingin alınmasına mane deyil. Daha sonra. Görüşümüz bundan yekunlaşmır. Növbəti görüşümüz digər rayonlarda olacaq inşallah. Və münasibət də bu formada davam edir. Mən deyirəm. Hocamın master klası. Hocam dünəndən bunları marine edib bizim üçün. Sizə yaxşı bacarsınız bəs. Mən ancaq baxmağı. Sizə qatılandan sonra yeni bir peşə əldə etdim və möhtəşəm dostlar qazandım. CCC sayəsində Azərbaycanda Amerika modelini yaşadım. CCC bizə əslində kim olduğumuzu tanımaqda çox yaxından köməklik göstərdi. Və eyni zamanda biz burada, xüsusən də mən çox gözəl dostlar və çox gözəl əlaqələr qazandım. Hər biriniz dəyərlisiniz. Kariyerə məsləhətçiliyi kursu həqiqətən də mənə çox gözəl ətraf qazandırdı. Hər bir şəxsi tanımağıma çox şadam. Əgər özünüzü tanımaq istəyirsinizsə, çoxlu səhv etməyərək, digər insanların səhvlərini görərək yerləmək və çox yaxşı iş imkanları gələcəkdə özünüzü zirvədə görmək istəyirsinizsə, sizə kariyerə məsləhətçiləri ilə əlaqəni tövsiyə edirəm. Mən çox xoşbəxtəm ki, biz bugünlərim kariyerə məsləhətçisi adını aldıq və bugündən sonra biz neçə-neçə gəncin həyatına toxunacaq və onları çox böyük dəstək göstərəcəyik və hər bir yoldaşımızı təbrik edirəm.
kariyer məsləhətçiləri kursunu bitirdiyimə görə çox şadam və bu yeni bir peşə sahibi olduğuma görə çox şadam və burada həm bir yeni peşə sahibi olduğum, həm də yeni dostlar qazandığım üçün çox sevincliyim. Təşəkkürlər. Sisisi bir dəyərdir və sizi çox sevirik. Eyni zamanda yerlərdə, rayonlarda yaşayan bütün gənclərə dəstək olmağa, heç bir təmənnasız dəstək olmağa hazırıq. Kariyerə məsləhətçisi olmaqdan qürur duyuram. Sizlərlə bərabər olmaqdan çox şadam. Sisisi həqiqətən bir dəyərdir, dəyərdir. Sisidən öncəki rozaya baxıram, sonraki rozaya baxıram. Çox müsbət dəyişikliklər var, eləcə bütün kariyerə məsləhətçilərində. Burada olmaqdan çox şadam. Təşkilatçılara, bu ayın təşkil edənlərə dərin təşəkkürlərimi bildirirəm. Yaxşı ki. Sisi təkcə bizə deyil, düşünürəm ki, region gəncləri üçün çox dəyərli və yeni başlanılmış böyük bir dalğadır ki, bu dalğa vasitəsilə bütün gənclər öz karyeralarını uğurlu şəkildə quracaqlar və inkişaf edəcəklər. Bugün 8 aydır gözlədiyimiz bu kampın yekunlaşdırdı və sizi bizə nə qatdı? Çox yaxşı dostluqlar qazandı, dəyərlərimizi bölüşdü, fərqli insanlarla tanış olduq. Onun üçün çox xoşbəxtəm və nə yaxşı ki, bu qrupda varam. Sizi mənə düşünməyi və həyatda sevdiyiniz işlə məşğul olaraq necə həyəcan və zövq ilə yaşamağı öyrətdi. Buna görə hər birinizə təşəkkür edirəm. Sizi mənə özümü daha yaxşı tanımağımı köməkli elədi və artıq qərarlarımı şüurlu şəkildə verirəm və dəyərlərimin fərqindəyəm. Buna görə təşəkkür edirəm və sizi mənə mafiya komandasını qazandırdı ki, Gəncə mafiyasını qazandırdı ki, oradan da məncə yəni çox yaxşı dostluqlar qazandım. Sizi bizə kariyer məktəbi qurmaq şansı qazandırdı. Kariyer haqqında ən kiçik nüanslara qədər dərinliklərini öyrəndik hər şeyin. Nə yaxşı ki, sizi deyirəm. Təşəkkürlər. Sisi bizə nə qatdı? Sisi bizə varlıqları ilə fərq yaratan insanların paylaşdığı biz dəyərini. Məni yox, bizi düşünməyi, bir-biri üçün mübarizə aparmağı və o birlikdən doğan gücün nəinki kollektivinə, o cümlədən də icması üçün əmək və mübarizə aparan insanların paylaşdığı dəyərləri biz dəyərləri. Of, ya, alınmadı en gözdən. Yaxşı ki, bu layihəni üzgün və bu layihə mənə ən gözəl, ən dəyərli dostla qazandırır. Təlim bizə nələr qatdı? Bu təlim həqiqətən bizə öz dəyərlərimizi, özümüzü daha dərindən tanımağa və deyərdim ki, Azərbaycanda üçüncüzən min hər bir insana çatdırılmasında və biz vasitəsində insanlara çatdırılmasında çox mühüm rəhb oldu. Onun üçün mən təşəkkür edirəm. Tüm əziyyəti olanlara xüsusunda da olmalı. Nə danışın lan tipə? Sisi çox gözəl layihəydi. Dərimləyirsən. Özümüz təşkil etmişdik. Özümüz təşkil elədik. Özümüz gəldik kampı işlədik. Çox şükür iştirakçılardan canımız qutarır. Bunun üçün çox sevinirəm. Öz adıma. Demə deyim. Dediyim Natiq. Natiq Səqoldan mərxuş olduk. Heyecanlandım, üzəndirəm. Sisi mənim koordinasiyasını elədiyim ilk layihədir. Mənim üçün çox dəyərlidir bu layihə. Buradakı iştirakçılar. Hər birindən online olaraq görüşürdüm, yəni hər birinizlə. Amma belə canlı görüş bir başqaymış. Hər biriniz çox dəyərli, hər biri çox rəngarəng insandır və hərəsindən özümə götürdüyüm maraqlı, belə deyim,
şeyler oldu. Bugün layihə tamamilə bitir. Biz təşkilatçılar olaraq da həm sevincliyik ki, layihə belə uğurla tamamlandı, həm də bir o qədər hüzünlüyük ki, sizdən ayrılırıq, sizlə də mən. Çünki ən çox sizlə ünsiyyətdə olan mən idim. Hər biriniz çox dəyərlisiniz. Çox şad oldum hər birinizi görməyimə, tanımağıma. Sizləri çox sevirəm. Karyera məsləhətçilərinin peşəkar inkişaf kursu mənə təkcə gənc dostlar deyil, eyni zamanda peşəkarlıq kazandırdı. Və bu peşəkarlığımla gələcəkdə Mingəçevir başda olmaqla bütün regionlara töhfə verməyə çalışacaq. Sizi bizə çox şey kazandırdı. İlk növbədə gözəl insanlarla tanış olduq. Bir-birimizə öz bilik və bacarıqlarımızı bölüşdük, təcrübəmizi bölüşdük. Eyni zamanda müəyyən dəyərlər var ki, onları biz anladıq və eyni zamanda digər insanların da dəyərlərini, eyni zamanda empatiya və s. digər məsələləri biz öyrəndik. Buna görə də mən sizi ailəsə minnətdarım, eyni zamanda da təşkilatçılara minnətdarım bildirirəm. Sisi mənim üçün düzgün istiqamət, yön qazandırdı. Bir də hər regionda bir dost qazandırdı. Təşəkkür edirəm Sisi komandasına və iştirakçılarına. Uğurlar. Sisi həyatım mənə yeni baxış, yeni vizyon qazandırdı və daha tənqidi təfəkkürlü düşünməyi, uzun bacaqlarını inkişaf etdirməyi, yeni dostlar qazandırdı. Təşəkkür edirəm. Sisi deyəndə mən bir dənə belə şey eləyəm, uydu, oy, belə direksiyona verəm ancaq. Sonra çoxlu şeylər qazandım, bir-bir hamısını salınca falan, şey peşmiçan, şey falan, şey peşmiçan şey. Amma çoxlu ağlamaq öyrəndim burada. Tanımadığın adamlara bağlanmaq, seni kimi sevmaq nədir, onu öyrəndim. Sonra bir dənə bu çəşənin arxasından açıq adında oğlan var, onun kimi dünyanın hər pis insanların olduğunu öyrəndim. Amma pis insanın içində nə qədər sevgi dolu olduğunu öyrəndim. Onun görə də hər şey çox istəyir, nə yaxşı buradayım, çox istəyirəm. Sisi mənə verdi yeni dostlar. Fərqli mühit, fərqli alba-hava, çoxlu informasiya və qəşəng bir ailə deyə bilərəm. Sisi bizdən yaşından, statusundan, işindən, təhsilindən, aradakı heç bir fərqindən asılı olmayaraq böyük bir yoldaşlıq, böyük bir dəyər qazandı. Bizə ilk öncə inkişaf etmək, sonra isə inkişaf etdirmək öyrətdi. Sisi!